الله أعبد مخلصا له ديني. Deməli, bax, bəzən qardaşlar deyirlər ki, sən deyirsən ki, şirk eləyən üzürlüdür, küfür eləyən üzürlüdür. Əslində, qardaşlar, bu məsələni biz, yəni şirk eləyənə, küfür eləyənə don geyindirmək üçün, onun şirkinə, küfrünə don geyindirmək üçün eləmirik onu. Bax, diqqətli olun bu məsələyə. Səbəb nədir eləməkdə? Səbəb. Səbəb öz qardaşlarımızı zəlalət yolundan qoruyuruq. Yaxşı deyə bilərsən, nə zəlalət var orada? Bu arada alimlərin də rəyi var ki, gəlin baxaq vaqiyə, baş verən hallara. Bax, nə qədər qardaşlar, hətta Bakının özündə, nə qədər qardaşlar. Birinci, tutaq ki, namaz qılmayan cahil görmək, kimi gəldi, necə gəldi, təkfir eləmək, kafir demək. Bu məsələlərə düşüblər, hindi quranilər də olar. Bu dəqiqə hədis inkarçılardır, qardaşlar. Hədis inkarçıları. Bizə nəyə görə? Çünki insanda Qur'an və sünnənin təzimi yoxdur, nəfs var. Deyir ki, misal üçün, Şeyh Fovzan belə deyir. Deyirsən ki, yaxşı, Şeyh Fovzandan bunu sənə gətirirəm əksini. Deyir, ola bilməzmi ki, mən bunu götürüm. Deyirsən ki, görəsən, sənə nəfsin ona meyllənib, onu götürür sənə nəfsin. Ha? Yaxşı, deyirsən, deyir Şeyh Fovzan belə deyir, deyirsən ki, gözəl. Bəs burada hədis var axı, ayə var axı. Ayəyə hədisə nə deyirsən? Ayə hədis qoyursan, ayənin hədisin təzimi qətiyyən yoxdur. Qətiyyən ayə hədis təzimi yoxdur mu insanda? Ki, ayə gəldi, biraz dayanım, mənə ayə deyilir, hədis deyilir. Əş, onda da belədir də, onda da belədir, murciyalar belə deyib, ofisi belə deyib. Hətta, nəinki Qurani, şirkdə cəhaləti üzr görməyənlər, nə qədərlərini biz gördük Bakıda, qəbirdən təvəssül eləməyə icazəli görürlər indi. Özləri ona düşüblər, təsəvvür elə. Gör. Buna görə biz çəkindirik ki, qardaş, sən elmsiz necə gəldi danışma. Bu məsələ necə gəldi danışma. Qayıt Şeyxülislamın kitablarına. Niyə filan kəsləri, filan kəsləri təqlid edirsən ki? Bir qardaş var mənə Bakıda, deyir ki, mən əvvəl cahilliyi üzürlü görənlərə, şirkdə cahilliyi üzürlü görənlərə murciyə deyirdim, deyir. Sonra oturdum, deyir, fikirləşdim. Özün dediyini deyirəm mənə. Dedim ki, bu cahilliyi üzürlü görənin murciə olmasına bir dənə dəlil varmı, deyir. Yəni, murciə kimi cahili üzrlü görmə məsələsi ixtilaflı məsələdir. Alimlər ixtilaf eləyiblər. Hətta İbn Həzmlə icma var. Cahili üzrlüdür. İcma. Yaxşı, sən deyə bilərsin ki, icma necə pozulub? Biz deyirik ki, qəti icma deyil də, zənni icmadır. Qəti icma pozulmur, amma zənni icmada problem yoxdur pozulmaqda. İcma nəql eləyir İbn Həzm Rahimullah deyir ki, cəhaləti üzürlü görmək icmadır sələfdən. Hamı üzürlü görüb. Ən çox buraya yayılıb Muhammed ibn Abdülvahhab rahimehullahın yəni nəvələrindən bu yana gəlib buraya yayılıb çox. Biz dedik məsələdə ixtilafdır. Daha racihi, yəni kitabları təsir edirsən, iki tərəfində rəylərini qoysan görürsən ki, cəhaləti üzürlü görənin rəyi daha yəni güclüdür. Və bəzən də bax qardaşlar deyir ki, falan alim namaz qılmayan kafir görür. Və sən niyə görmürsən? Deyirsən ki, birincisi, sən elmi yanaşmırsan məsələyə. Elmi cəhətdən danışanda məsələdə ixtilaf var. Belə də deyən alimlər var, əksin də deyən alimlər var ki, namaz qılmayan müsəlmandır. Yaxşı, bəs deyirsən ki, Saudiyan alimləri şey görür axı, əksəriyyəti. Deyirsən ki, Saudiyan alimləri oranın ixtilafın fikrinə əməl eləyirlər. Hətta orada görənlər belə, yəni görməyənlər belə, namaz qılmayanı, müsəlman görməyənlər belə buraya çox yaymır orada. Ona görə sənə elə gəlir ki, oradakı alimlərdə, yəni oraya götürən yoxmu? Var əslində. Var. Oraya götürənlər. Amma onlar ixtilafın ədəbinə riayət edirlər. Amma burada Azərbaycanda namaz qılmayanı kafir görənlər, ki deyirlər ki, namaz qılmayan kafirdir, onlar özləri Saudiya alimlərinin fikri ixtilafı ədəbinə əməl eləmirlər. Necə əməl eləmirlər? Çünki burada yəni ilk tələbələr gələndən bu yana, Azərbaycanda sələfi dəvəti yayılandan bu yana namaz qılmayan kafir görməyiblər. Sən də ona müvafiq olaraq gərək eləməyəsən onu, yəni görməyəsən. Lap o səndə o fikir olsa belə yaymayasan o fikri. Görürsən, fikri ixtilafdır, fikri ixtilafı gətirib əqidə yerinə qoyublar. Bunun üzərində dost düşmənçilik qoyublar. Gör, həmin alimlər onu eləyiblər, onu tətbiq eləyiblər. Həmişə o alimlər deyəndə ki, namaz qılmayan kafirdir, misal üçün
Saudiyan alimləri, hafizahumullah, Allah onları qorusun. Onlar deyirlər ki, asah budur deyir. Daha səhih budur. Yəni bu söz nə deməkdir? Yəni məsələdə ixtilaf var. İxtilaf var, daha səhih mənə görə odur. Həmin alimə görə odur. Gəl qayıdaq baxaq, cümhur alimlər qədimdən görə hansı rəydə olublar? Abu Hanife, İmam Şafii, İmam Malik. Hətta İmam Əhməddən bir rəy var ki, nədir? Namaz qılmayan kafir deyil. Cümhur alimlər bunun üzərində olublar. Əksər alimlər bunun üzərində olublar. Ha. Niyə bəs qədimə qayıtmırsan? Ha. Niyə Quran sünnəyə qayıtmırsan? Quran sünnədə nə qədər dəlillər var? Zərrə qədər əməli olmayan, zərrə qədər iman əməli yox, yəni imanı olmayan, zərrə qədər imanı olan cəhənnətdən çıxarılacaq. Namaz qılan cəhənnəmdən çıxarılacaq. Yəni namaz qılanın zərrə qədər imanı olmadımı ki, yəni? Namaz əməllərindən fəzilətlisidir. Və hətta bir hədisdə gəlib ki, şəfaət hədisində möminlər Allah subhanahu və təalənə hüccətləşəcəklər. Şəfaət üçün. Deyəcəklər ki, ey Rəbbim, ey Rəbbimiz, bizim namaz qılan, bizlə bərabər namaz qılan qardaşlarımız var idi. Biz cənnətdə onları görmürük. Allah subhanahu və təala deyəcək, gedin cənnətdən bütün namaz qılanları çıxarın. Üzr istəyirəm. Cəhənnəmdən bütün namaz qılanları çıxarın. Gələcəklər, bütün namaz qılanları çıxaracaqlar. Namaz qılan qalacaq orada. Qalmayacaq. Şey yoxdur. Yenə gələcək. Möminə deyəcək, ey Rəbbimiz, bizlə bərabər oruç tutan qardaşlarımız var idi. Deyəcək, gedin onları çıxarın. Əgər get çıxarın deyirsə, demək onlar nə olublar? Müsəlman olublar. Ha? Müsəlman olublar. Əgər kafir olsaydılar, heç vaxt çıxmasıydılar. Əbədiyən cəhənnəmlikdir kafir. Görürsən? Həmçinin şəfaət hədisi var. Bu şəfaət hədisini xavariclər qəbul eləmir, subhanallah. Bugünkü gündə bu hədislər deyiləndə kim ki ikrah eləyirsə bu hədislərə, bilsin ki, bu xavariclərin yoludur. Qayıt, bax, məsələn, təhsilinə, dəqiqinə. Xavariclər bu hədisləri qəbul eləməyiblər. Bu hədislər Buxarədə keçir, ha. Yəni, səhliyində zərrə qədər şübhə yoxdur. Başqa hədisdə Allah hamı şəfaət eləyəcək, axırda Arhamur Rahimin olan Allah Taala şəfaət eləyəcək. Cəhənnəmdən bir ovuc kül götürəcək Allah Taala. Və onlar deyir, ləm yəməl əməlin əmələn qat. Heç bir əməl etməyən, zərrə qədər əməl etməyən var olacaq. Ha? Yaxşı, namaz qılıbsa, namazdan yaxşı əməl harada var, qardaş? Yəni, bu haqqdır da, yəni, biz nəfsimizə görə danışmırıq ki, məsələlərdə, dəlillə danışırıq da, dəlil var bu məsələdə. Deməli, namaz qılmayan nə oldu bu məsələlərdə? Həmçinin Allah Taala Quranda deyir, İnnəllaha la yəğfirə an yuşrəkə bihi. Və yəğfiru mə dunə zəlik limən yəşə. Allah özünə yəni şirk qoşmağı bağışlamaz. Ondan aşağı bütün günahları bağışlayır. Namazı tərk eləmək şirkdir yoxsa böyük günahdır? Böyük günahdır. Allah Taala bağışlayıram deyir. Quranın nasıdır, dəlilidir. Ya bundan o yana sən də nə dəlil istəyirsən ki, namaz barəsində? Yenə biz bu sözləri gətirib namazın ixtilafına girmirik. Namaz deyir, ixtilaflıdır. Amma kim ki namaz qılmayan kafir görür, və sonra o fikri yayır və cəmaatın arasında problemlər yaradır, fitnə fəsad salır. Biz onlara qarşıq deyik, qardaş, sənin fikrin nədir ki? Sən niyə belə eləyirsən ki? Niyə fitnə fəsad salırsan ki? Get, dəvət elə. Bax, gəlin bir misal çəkəcəm. Gəlin, baxaq namazı tərk eləyən kafir görənlərin ailələrinə, onların dəvətlərinə, bir də baxaq görməyənlərin dəvətlərinə. Görək, hansının ailəsində daha çox İslam'a girən olub, hansının ailəsində daha çox namaz qılan, ibadət eləyən olub. Görürsən ki, namaz qılmayan kafir görür, hamıya nifrət eləyir, hətta nifrət də elətdirir İslam'a. Amma o birisi qardaşlar, bax, bütün müvəffəq olublar, bütün nəsli namaz qılır, görürsən. Bugünkü ilə məsləhətdir, siz deyir, cəmaatı, yəni şey deyirsiniz, arxayınlaşdırırsınız. Biz arxayınlaşdırmıyoruz, biz deyirik ki, Allah Taala Quran-ı Kerimdə buyurur ki, Mə sələkəkum fi səqar. Ey cəhənnəm əhli, sizə bura salan nə idi? Onlar deyərdilər ki, biz namaz qılanlardan deyildik. Ona görə bura düşmüş. Başqa ayədə deyir ki, Allah Taala fəxaləfə min bə'dihim xalfun ada'u s-salətə və təbə'u şəhəvət fəsəvfə yəlqavnə qəyyə. Deyir, peyğəmbərlərdən sonra elə bir insanlar gəldi ki, onlar öz yəni namazı tərk elədilər və şəhvətlərə uydular. Deyir, onları qay adlı cəhənnəmdə yandıracaq. Biz demirik ki, namaz qılan insan mömin, qılmayan insan mömindir. Yox, biz deyirik ki, Allahın istəyi altındadır. Allah istəsə əzab verər, istəsə bağışlayar.
Biz kafir demirik, biz dilimizi qoruyuruq. Şirk məsələsi, küfür məsələsi də belədir. Biz özümüzü, qardaşlarımızı zəlalətdən qoruyuruq. Biz yoxsa şirkə, küfrə don geyindirmirik. Əlbəttə, Allah Taala ne deyir Quranda? Və lə yarda li ibadihil kufra. Deyir ki, qulları üçün küfrə Allah razı qalmır. Küfürdən kim razı qalar, qardaş? Ən aşağı günahlarla belə sən razı qalmalı deyilsən. Sadəcə biz görürük, qardaşlar, buraya düşəndən sonra azıb gəlir, biri Qurani olur, biri gəlir, sufi olur. Biri, nə bilim, məhəbbətdən şeirlər yazır. Allah and olsun. Biri dünən bilmişik ki, dünən yoxsa, dünən axı. Ki, biri, özdə desəm, bəlkə hamınız tanıyarsınız. İnşallah səs yazdan sonra deyərəm kimi. Məhəbbətdən şeir yazır, götürüb. Həmiz eləyən, sevgi, məhəbbət belə gəldi, deyilin məzun belə getdi, təsəvvürlə. Nə oldu, sən dəhşət danışan deyildim, deyən ki, o kafirdir, bu münafiqdir. Nə oldu? Ha? Görürsən, onlar usulla, qayda ilə getməyən insanlar necə gəldi, götürürlər, axıda da o fitnələrə düşürlər. Allah bizi salamat eləsin. Amin.